o kadar şehitler getdi, kurtardı. Üçü yola verdiniz, getdi, kurtardı. Nədi? Müharibə bitdi, kurtardı. Şehid ailələrin yad eləyirsiniz. Evli, subay, şehitler var neçə neçə. Bir çoxu bunları almadı vecə. Ya bayram xonçasın tıxadız gecə, ya fələc əlindən dad eləyirsiniz. Şehid ailələrin yad eləyirsiniz. Biri istəyir ki, köməyə yetə, gərək əməl gizli kəsə şəriyyətə. Üç dənə kamera girir həyətə, çəkib reklam fasın ad eləyirsiniz. Şəhid ailələrin yad eləyirsiniz. Nə gərək bir-birin qırın, incidin, şəhid evlərinə yardıma gedin, dərdlərin soruşub köməkli edin, etsəniz məni də şad eləyirsiniz. Şəhid ailələrin yad eləyirsiniz. Şəhid ailələrin yad eləyirsiniz.